Bugün ümumilikdə dünya neft sənayesi üçün əlamətdar bir tarixi hadisənin ildönümü qeyd olunur. Azərbaycan neftçiləri belə obrazlı desək, Xəzəri 70 il əvvəl məhz bugün fəth ediblər. Bu 70 il ərzində neft daşları Azərbaycan üçün nələr verib? Neft daşları Azərbaycanın bu illər ərzində neft hasilatının təxminən 13%-ni birbaşa təmin edib. Onun töhfəsi ilk olaraq bundan bağlıdır. Digər neft daşlarının digər strateji əhəmiyyəti isə neft daşlarının Azərbaycanın açıq dənizdə, Xəzərdə olan bir dayaq nöqtəsi, strateji hub olmasından ibarətdir ki, bizim Azərbaycanın dənizdə çıxarılan neft və qaz məhsulunun böyük hissəsi oradan keçir. Soxar üzrə çıxarılan neft və qaz məhsulunun təxminən 70%-i məhz neft daşlarına ötürülür və neft daşlarından birbaşa borular vasitəsilə sahilə çıxarılır. Buna görədir ki, neft daşları hətta özünün deyək belə neft ehtiyatları nə zamansa tükənərsə Azərbaycan üçün mühüm keçid nöqtəsi, kommunikasiya düyünü kimi hələ uzun müddət mühüm rol oynayacaqdır. Lakin neft daşlarının məhz yataq kimi əhəmiyyəti də, yəni ki, növbəti 10 illiklərlə hətta bəlkə ondan da çox ölçülə bilər. Hazırda orada çıxarıla bilən ehtiyatlar 18-20 milyon ton civarındadırsa, biz bugünkü texnologiyalarla, bugünkü vəziyyətdə deyək, bugünkü durumda çıxarıla bilən ehtiyatlardan burada bəhs edirik. Nəzərə almaq lazımdır ki, neft daşlarının istismar müddəti ilkin dövrdə bəlkə də 30 il civarında qiymətləndirilirdi. Biz bugün bu yatağın 70 illiyini qeyd edirik. Və hələ bundan sonra təxmin etmək olar ki, texnologiyalar inkişaf edəcək, daha çox neft çıxara biləcək, çünki laylarda hazırda çıxarıla bilən neftin həcmindən bir 10 qədər artıq neftin həcmi var. Yəni ki, biz neft çıxarma əmsalını artıra bilsək gələcəkdə ki, bu artımda daim olur, texnoloji tərəqqi ilə bu daim inkişaf edir. Daha çox neft çıxara biləcək. Neft daşları Azərbaycanın neft hasilatına, neft gəlirlərinə hələ uzun 10 illiklər töhfə verməyə davam edəcək. Bəlkə də neft daşlarının gələcəyi həştə keçmişi qədər şanlı olacaqdır. Elə siz də qeyd etdiniz ki, texnologiyalar inkişaf etdikcə neft daşlarından daha çox hasilat imkanları artır. Bəs maraqlıdır, neft daşları ətrafında yeni yataqlar, yeni kəşfiyyat aparılırmı və bu istiqamətdə perspektivlər necədir? Neft daşları ümumiyyətlə bir dövrdən digər sonrakı dövrə bir keçid nöqtəsi olmuşdur. Neft daşları ilə Azərbaycanın ikinci neft bumuna başlayan, gətirən yol başlamışdır. Daha əvvəl Azərbaycanın əsas hasilatı quruda gerçəkləşirdisə, bugün Azərbaycanın çıxarılan neft və qazın böyük hissəsi 95%-dən çoxu məhz dənizdə çıxarılır. Dəniz yataqları Azərbaycanın ikinci bumunu mümkün etmişdir. Və sonrakı illərdə Ulu Öndər Heydər Əliyev neft daşlarının 25 illiyi ilə əlaqədar bu istiqaməti müəyyən etmişdir ki, biz nəinki neft daşları məsələn 30-60 metr dərinlikdə yerləşir, biz nəinki 40-60 metr, biz ondan da çox 100 metrə qədər olan sahələrlə kəşfiyyat işləri aparmalıyıq. O sahələrdə, yəni o dövrdə kəşf olunmuş yataqlar, zəngin yataqların işlənməsi hələ mümkün deyildi. Lakin Heydər Əliyev o dövrdə artıq istiqamət göstərdi, qərar göstərdi ki, qərar verdi ki, baxmayaraq ki, o sahələrdə hələ işlənmə o dövrün texnologiyaları mümkün deyildi. Kəşfiyyat işləri aparılsın, yataqlar aşkar olundu. Günəşli, çıraq, azəri yataqları uzaq görənlik göstərildi. Aşkar olundu, bəli. Və sonradan texnologiyalar inkişaf etdikcə oradan neft çıxarmanın mümkünlüyü təsbit olundu və artıq Azərbaycan sonrakı dövrdə indi daha da öncə qeyd olunduğu kimi 90-cı illərdə artıq ilk nefti əldə etdi. Çıraq platformasından burada paralellərdən biri budur ki, bəli, hər ikisini həm neft daşlarından deyək çıraq platformasına o keçidi mümkün edən amil Heydər Əliyevin şəxsiyyəti olmuşdur bir tərəfdən. Bunları birləşdirən bir amil budur. Digəri isə budur ki, neft daşları olmasaydı, neft daşlarında o dövrdə kəşfiyyat və qazma işlərini aparmaq qərarı verilməsəydi, əlbəttə ki, digər yataqlar da aşkarlanmazdır. Bugün bizim üçün adi görünür artıq, yəni baş verib olub gedib. Lakin o dövrdə böyük bir mübahisə var idi. Ümumiyyətlə, dənizdə kəşfiyyat işləri aparılsın mı ya yox, dənizdə hasilatın mümkünlüyü sual altında qoyulurdu. Lakin başda Azərbaycan əfsanəvi geoloqu
Ağqurban Əliyev, Yusuf Səfərov kimi şəxslər, Sabit Orucov kimi şəxslər buna nail oldular və bugün Azərbaycanın rifah halı, Azərbaycanın zəngin ehtiyatları, Azərbaycanın hazırki durumu bu şəxslərə, Heydər Əliyevə və Azərbaycanın qəhrəman neftçilərinə müəyyən qədər borcludur. Neft daşları həm də unikal bir infrastruktur. Demək olar ki, dənizdə bir şəhərdir və bunun analoqu demək olar ki, dünyada yoxdur. Çox maraqlıdır ki, əgər siz də qeyd etdiniz ki, əgər neft daşlarında hasilat olmasa belə, ötürmə funksiyası baxımından əhəmiyyətli olacaq. Bundan başqa necə istifadə oluna bilər neft daşları infrastrukturu? Neft daşlarında misal üçün bir elektrik, qaz elektrik stansiyası var ki, o nəinki neft daşlarının özünü, həm də ətrafında olan platformaları, günəşli platformaların bir hissəsini və həm də Çilov adasını elektrik enerji ilə təmin edir. Neft daşları bir tərəfdən platforma dünyanın, yəni Guinness Rekordlar kitabına məhz dünyanın ilk dəniz neft platforması kimi daxil olmuşdur. Lakin eyni zamanda həm də yaşayış məntəqəsində, hansı platformada görə bilərsiniz ki, orada meyvə ağacları bitsin məsələn, neft daşlarında bu var. Burada yaşayış məntəqəsi, şəhər və platforma məfhumları bir-birinə qarışıb. Bu baxımdan unikal, xarikə bir yerdə neft daşları düşünürəm. Bəli, nə vaxtsa bu gələcək nəsillər üçün bir yadigar qala bilər, amma uzun illər, on illiklər bundan sonra düşünürəm ki, nə qədər ki, neft və qazın əhəmiyyəti var insan həyatı üçün, nəinki yanacaq kimi, həm də ki, məişət əşyalarının xammalı kimi bu resurslar istifadə olunmaqdadır. Neft daşları da və Azərbaycan neft yataqlarında öz əhəmiyyətini sənaye baxımından qoruyub saxlayacaqlar. Bugün çox maraqlı bir təsadüfdür ki, elə əvvəldə də qeyd etdiniz, Çıraq platformasında da neft hasilatına başlanmasının il dönümüdür. Sanki tarixin iki müxtəlif dövrlərində mühüm hadisələr üst-üstə düşüb. Bəlkə də bu simvolik bir şeydir. Sizcə dənizdə neft hasilatının sabahı necə görünür ümumilikdə Azərbaycan üçün? Mən BP-nin bizim region üzrə vitse-prezidenti Bəxtiyar müəllimdən bugün hələ görüşdə bunu soruşdum ki, bu istəyidir, yəni təsadüfidir, yəni bir layihə operatoru kimi bunu bu cür şərh edir. Hesablanmışdımı yoxsa? Yəni ki, təsadüf bəlkə də oldu, bəlkə də aqibət belə gətirdi ki, bunlar üst-üstə düşməli idi. Maraqlı bir təsadüfdür hər halda, amma hər bir halda burada paralellər dediyim kimi var, paralellər çoxdur. Neft daşları olmasaydı, çıraq da olmazdı. Neft daşları məhz çıraq, Azəri, günəşli neft yataqlarına olan yolu açmışdır. Və bundan sonra Azərbaycan ikinci bumu başladı. Bugün Azərbaycan məhz bu yataqlardan əldə edilən neft gəlirlərinin hesabına həm büdcənin bir hissəsini formalaşdırır, həm də qeyri-neft sektorunu inkişaf etdirə bilir. Neft daşları olduğu üçün bu yataqlar da hələ Azərbaycana uzun illər xidmət edəcək. Yəni, açıq Azəri Çıraq günəşli yataqlarından söhbət gedir. Çünki biz mövcud müqaviləni uzatmışıq. İlkin dövrdə oradan təxminən yarım milyard civarında neftin çıxarılması ehtimal olunurdu. Necə ki, neft daşlarının da ilkin ehtimal olunan istismar dövrü çox az kimi dəyərləndirilirdi, amma yəni 30 il nisbətən az. Amma gördük ki, artıq 70 illiyini qeyd edirik. AÇQ də artıq növbəti dövrə qədəm qoymaqdadır. Artıq 500 milyon ton hansı ki, onun ümumi ehtiyatı kimi dəyərləndirilir. Demək olar ki, oradan çıxarılıb və hələ bir o qədər də orada neft ehtiyatı ehtimal olunur. Bəli, hasilatın təbii düşmə tempi olacaq. Buna görə də bunun müəyyən qədər kompensasiya etmək üçün biz hazırda düzgün və vaxtlı qərar verdik ki, müqaviləni uzadaq qabaqçadan şirkətləri, politizm partnerlarımızı, tərəfdaşlarımızı marağına səbəb olsun ki, onlar həmin yatağın işlənməsinə daha erkən sərmayə qoyulsunlar. Orada yeni platformanın tikintisində başlanılsın, Azərbaycan neft hasilatı birdən-birə çökməsin, nisbətən stabilliyi təmin olunsun və həm də əlbəttə ki, qarşıdakı dövrdə bizim yeni qaz yataqlarımızın işlənməsi, mənimsənilməsi bizim qarşımızda duran əsas vəzifələrdən biridir ki, bunlar da neft yataqlarının təbii düşməsini, müəyyən qədər kompensasiya neft gəlirlərinin müəyyən qədər düşməsini, müəyyən qədər kompensasiya etsin və həmçinin qeyri-neft sektorunun inkişafına daha böyük zaman qazandırsın. Təşəkkür edirəm. Çox sağ olun studiyamıza gəldiyiniz üçün. Xatırladım ki, qonağımız SOCAR-ın tədbirlərin təşkili və İctimaiyyətlə Əlaqələr İdarəsinin rəis müavini İbrahim Əhmədov idi.